etmeye qadir olmayan insandan əlivi çək defol. Heç nəyə fikir bildirəm mərəm, tükəndi son depom. Keçmişə döndüm axır iki iki insan maharasındayam. Hələ od kəşf olunmuyub amma çox güclüdür eho. Zamanda gəzintim intim dülüt qadın rəsimləşir. Zamanla aramı kim vurub ki arada pərdə tündləşir. Hər şeyə cavab yox əşi bir vecə keçid alanda. Mən susursa hakunah özündədir bax kimsə bütləşir. Biz yolu göstərəmdə də soruşur deyir hara. Başa sala bilmirəm ona adımı bərk də deyin qana. İkinci ev kabin kadır böyüdü deyil saray. Deyil sənimsi bizdən olmaq üçün geyin qara. Sirveyə qalxa bilməsəm direşmə yuvanı altda qur. Bizimdir küçə və dalanlar küçəmdə asda olqur. Çıxarsa rap demək ki fake MC'ye ehtiyacımız. Yağış yağanda çöldə islanmağa bərabər qudur. Bu versə can qoymağa həvəs olmadı 5 dəqiqə yazdım. Tamamdır kimsə çıxsa desə ki mən yazıb da azdım. Yalandı indi ola bilər ki ehtimalımız tavandan asılsın. Qələm düşərsə əlimə hamı qansın talandı. Bu sona çatmısam deməkdi. Axı outro kimə gərəkdi? Bu verib almışsınızsa biz deməli albuma qarışa bilərsiniz. 25-də son deməkdi. Axı bu qədər kimə gərəkdi? Cavabı bilirsinizsə biz deməli tanışa bilərsiniz. Albom bitti, tanışa bilərsiniz.